Demək, möhtərəm müsəlmanlar, bu gün Allahın izni ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə etmiş olduğu əzəmətli tövsiyələrindən bir tövsiyəsini, hədislərindən bir hədisi götürəcəyik və onun ətrafında faydaları götürəcəyik. Demək, Əbi Səid Əl-Xudri radiyallahu anhudan rəvayət olunan hədistə deyir ki, qalə Rasulullah sallallahu aleyhi və səlləm Lə tusahib illə müminən və lə yəkul ta'amək illə təqi. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, müminlən başqasıyla dostluq etmə. Yeməyini də təqvalı olanlar yesin. Demək, bu tövsiyə Peyğəmbər sallallahu aleyhi və səlləmin əzəmətli tövsiyələrindəndir. Dünyanın hər yerində, hər vaxt, hər zaman olan müsəlmanlara aid olan əzəmətli bir tövsiyədir. Baxın, yoldaşlıq, dostluq, qardaşlıq nə qədər əzəmətlidir möhtərəm müsəlmanlar. Ona görə neçə-neçə insanlar olmuş ki, salih yoldaşlarının səbəbi ilə hidayətə gəlmiş, sonunda cənnəti qazanmışlar. Neçə-neçə insanlar olmuş ki, pis yoldaşların səbəbi ilə haq yolundan azmış, nəhayətində cəhənnəmi qazanmışlar, Allah qorusun. Ona görə bizlər insanın təbiətindəndir ki, o yalnız və tək qala bilmir. Tək qala bilmir. Mümkün deyil ki, o tək yaşasın. İnsanlarla qaynayıb barışmalı, onlarla bir arada olmalıdır. Və insanlarla oturub durmalıdır. Və onun oturub durduğu dostları, yoldaşları olmalıdır. O zaman ki, bizim əzəmətli olan dinimiz Allahu Subhanahu ve Taala'nın bizler için seçip, sevip, razı kalmış olduğu dinimiz, İslam dinimiz, bütün insanlara, bütün insanlar için seçilen bir din oldu. Bu din bizlere her bir şeyi bizler için tenzimledi, nizama saldı. Tək olan insanın Rəbbi ilə əlaqəsini, insanın başqa digər insanlarla olan əlaqəsini nizama saldı, tənzimlədi və bütünlüklə bütün insanın bəşəriyyət həyatında olan bütün ehtiyacı olan hər bir şeyi tənzimlədi, nizama saldı. Ona görə bizlər əgər hər hansı birimiz özümüzə dost, yoldaş və ya yaxın olan bir insanı seçmək istəsək, biz özümüz bu işdə səlahiyyət sahibi deyil, azad deyil, azad insan deyilik ki, hər istədiyimiz insanı özümüzə dost seçək. Bəs dostu necə seçməliyik? Quranda və sünnədə bizə buyurulan dostları özümüzə dost seçməliyik. Necə ki, Quranda, sünnədə bizlərə əmr olunmuşdu ki, o insanlarla oturub duraq, o insanlarla yoldaşlıq edək, o insanlarla dostluq edək, o insanlarla dostluq etmək bizə vacib olmuşdu. Quranda və sünnədə hansı insanlar ki, onlardan uzaq olmaq, onlardan çəkinmək, onlardan uzaq olmaq bizə buyurulub, onlardan uzaq olmaq da bizə
vacib olmuşdur. Baxın, Allahu Subhanehu ve Teala Kehf surəsi 28-ci ayədə və En'am surəsi 52-ci ayədə bizə kimləri özümüzə dost tutmağı öyrədir. Allahu Teala Kehf surəsi 28-ci ayəsində buyurur: وَاصْبِرْ نَفْسَكَ مَعَ الَّذِينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَدَاةِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجْهَهُ وَلَا تَعْدُ عَيْنَاكَ عَنْهُمْ تُرِيدُ زِينَةَ الْحَيَاةِ الدُّنْيَا وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا. الله تعالى Kehf surəsi 28-ci ayəsində buyurur: Səhər axşam Allahın rızasını diləyərək Rəbbinə canı könüldən dua edən kəslərlə birlikdə özünü səbirli et, səbirli apar. Dünya həyatının bərbəzəyini istəyərək gözlərini onların üstündən bir an belə ayırma. Bir an belə çevirmə və qəlblərini bizi anmaqdan, zikr etməkdən qafil etdiyimiz və nəfslərinin istəklərinə uyub işlərində ifrata varan kəslərə əsla itaət etmə, deyə Allahu Teala Kehf surəsi 28-ci ayəsində buyurur. Demək, möhtərəm müsəlmanlar, Allah-u Teala bu ayəti kərimədə bizə nə öyrədir? Gəlin birinci biz bu ayəti kərimənin və həmçinin En'am surəsi 52-ci ayəsinin nazil olma səbəbləri ilə tanışaq. Görək Allah-u Teala bu ayəti və En'am surəsi 52-ci ayətini nazil etməkdə səbəb nə idi? Bu ayətlərin nazil olma səbəblərinin bir neçə rəvayətləri vardır. Biz bunların bəzilərini zikr edəcəyik. Birinci, həqiqətən sabit olmuşdur ki, Quraişin şərəflilərindən, müşriklərin böyüklərindən bəziləri Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında cəm olunur. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlirlər və ona belə buyururlar: Əgər deyirlər ki, bizim sənə iman etməyimizi və sənin peyğəmbərliyini qəbul etməyimizi istəyirsənsə, o zaman ətrafında olan fağırları yanından qov. Onları məclisindən kənarlaşdır. Onlar bu sözləri ilə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında olan fağır səhabələri, kasıb səhabələri qəsd edirdilər. Onlardan bəziləri Bilal ibn Rabah, Suheyb ir-Rumi, Səlmən il-Fərisi, Xəbbəb ibn il-Arat və bunun kimi bir neçə səhabələr və bir neçə daha çoxlu səhabələri zikr etmək olar. Sahabələrin fəqirlərindən, kasıblarından idi. Onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən bu sahabələrin yanından, məclisindən kənarlaşdırmasını istədilər. Və ya dedilər, əgər onları da məclisində qalmağını istəyirsənsə, onda onlar üçün başqa bir vaxt təyin elə, bizim üçün başqa bir vaxt təyin elə, biz sənin yanında olaq. Çünki bizlər özümüzü o fağır səhabələrlə, kasıb səhabələrlə bir arada olmağı özümüzə sığışdırmırıq. Biz zəngin, Məkkənin tanınmış insanları, amma onlar isə fağır insanlardır. Onlarla biz bir arada qalmağa özümüzə sığışdırmırıq. Başqa bir rəvayətdə isə
Gəlir ki, həqiqətən bu ayət Öyeynə İbn Husun və onun müşriklərdən olan dostları barəsində nazil olur. Onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəldikləri zaman Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında xeyli fəqir sahabələr olur. Və ona deyirlər ki, sən bilirsən ki, biz Kəbədə, Məkkədə tanınan insanlarıq. Qövmüm, qəbiləmizin böyükləri, ağaları. Əgər bizim İslama gəlməyimizi istəyirsənsə, ətrafında olanları kənarlaşdır. Çünki əgər biz sənə iman etsək, İslama gəlsək, bizimlə bərabər qövmümüz də İslama gələcəkdir. Ancaq bizim İslama gəlməyimizə bir şey manədir ki, o da sənin ətrafında olan fağır kasıb səhabələrdir. Sən onları məclisindən uzaqlaşdır, o zaman biz sənin məclisinə gələk və ya onları üçün başqa bir vaxt təyin elə, bizim üçün də başqa bir vaxt təyin elə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunlara qulaq asır, bunları dinləyir, bunlara cavab vermək istəyir, amma bu ərəfədə Peyğəmbər sallallahu aleyhi və səlləmə bu ayəti kərimələr nazil olur. Kəhf surəsi 28-ci, Ən'am surəsi 52-ci ayələr. Və Peyğəmbər sallallahu aleyhi və səlləm sevinəcək halda oradan çıxır və fağır səhabələri axtarmağa başlayır. Elə ki, fağır səhabələrlə görüşür, onları görür, onların yanında oturur, onlarla bərabər olur və bu duanı edir. Və deyir ki, Elhamdülilləhilləzi cəalə fi ümməti mən umirtu ən asbira nəfsi məhum. O Allahu Teala'yə həmd sənalar olsun ki, mənim ümmətimdə elə kişilər, səhər axşam Allahı dua edən, Allaha ibadət edən elə ixlaslı kişilər etdi ki, məni, nəfsimi onlarla bərabər olmağım üçün səbir etməyi mənə əmr etdi. Allahu Akbar. Ey kasıb sahab, kasıb insanları görəndə yollarını dəyişdirən, ey fağır insanları görəndə onların məclisindən kənarlaşmaq istəyən, onlarla bir arada oturmaq istəməyən kəslər, Allahdan qorxun. Bəlkə sizin bugün müəyyən vəzifələrə, müəyyən imkanlara çatmağınızda səbəb hər hansı bir kasıb və ya fağırdır. Bəlkə hər hansı bir kasıbın və ya fağırın duasıdır. Subhanallah. Elə insanlar var ki, çox təəssüflər olsun. Kasıblar ona salam verdiyi zaman salamı almaq istəmir. Amma zəngin bir insan salam verdiyi zaman daha özünü hansı hallara salır, haldan hala, rəngdən rəngə düşür, daha onun qarşısında elə əriyir ki, sanki subhanallah mələikləri görür, oyla görüşür. Çox təəssüflər olsun. Baxın, diqqətli olmağımız lazımdır. Çox diqqətli olmağımız lazımdır. Şeyxlarımızdan olan İbn Baz rahiməhullah, Allah ona rəhmət etsin. Bir, onu hər hansı bir məclisə dəvət etdikləri zaman yanındakılar onu məclisə aparardılar. Şeyx hər hansı bir məclisə getdiyi zaman, hər hansı bir münasibətə, hər hansı bir məclisdə iştirak etdiyi zaman, dəvət edildiyi zaman yanındakılardan ilk soruşduğu şey bu olardı. Baxın görün bu məclisdə fağırlar, kasıblar, ehtiyac sahibləri varmı? Əgər o məclisdə ehtiyac sahibləri və ya fağır kasıb insanlar olardısa, o məclisdə oturmağı davam edərdi. Əgər ona deyilsəydi ki, o məclisdə biz ehtiyac sahibi və ya hər hansı bir fağır miskini görmürük, şeyx o məclisi həmən tərk edərdi ki, fağırlar olmayan məclisdə, ehtiyac sahibləri olmayan məclisə qorxular ki, Allahın bəlası nazil olsun.
Bəli, qardaşım. Həmçinin Qatədə rahiməllah buyurur ki, bu ayəti kərimələr Əshəb-ü Suffə, sahabələrin fağırları olan Peyğəmbər sallallahu aleyhi və səlləmin məhcidində bir küncdə sığınacaq tapan kasıb, fağır və sahabələrin ən alimləri, ən hafizləri olan sahabələr idi. Əshəb-ü Suffə onlar barəsində nazil olmuşdur. Və bu sahabələrin sayı təxminən 700-ə yaxın idi. 700-ə yaxın Əshəb-ü Suffə, o kasıb, miskin, ehtiyac sahibi sahabələr vardı. Onlar namazları məhciddə qılar, bir namazı qıldıqdan sonra digər namazı gözləyər, onların ancaq onların istədikləri, umduqları, məqsədləri yalnız Allahu Teala'nın rızasını qazanmaq idi. O zaman ki, bu ayəti kərimə nazil oldu, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahu Teala'ya bu duanı elədi. Elhamdülillahi'llezî ce'ale fî ümmetî men umirtu en asbira nefsî ma'ahum. O Allahu Teala'ya həmd sanalar olsun ki, Allah mənim ümmətimdə elə kişilər, iman sahibləri, ixlas sahibləri, təqva sahibləri, səhər və gün, gecə, gündüz və axşam Allaha ibadət edən elə insanlar etdi ki, onlara qarşı səbr etməyi mənə əmr etdi. Və həmçinin İmam Şeyx Əbdurrahman Əs-Sədi rahiməhullah bu ayəti kərimənin təfsirində buyurur ki, həqiqətən deyir, Allahu Teala Peyğəmbəri olan Muhammed sallallahu aleyhi və səlləmə və qeyri müminlərə Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmağı və onu özünə örnək almağı əmr edir. Və əmr edir ki, Allahın buyurduğu əmrləri və qadağaları yerinə yetirsin və nəfsini müminlərlə, Allahın ixlas sahibi qulları ilə, Allaha tövbə edən mümin qullarla bərabər olmasını üçün səbr etsin. Əlləzinə yəd'ûna rabbəhum bil qadəti vəl aşiyyi. O kəslər ki, onlar gecə və gündüz Allahu Teala'ya ixlasla ibadət edər, Allahu Teala'ya dua edərlər. Onların istəkləri nədir? Onlar gecə və gündüz Allahu Teala'ya ibadət edərək Allahu Teala'nın rızasını umar. Allahu Teala da onları ən gözəl adla adlandırır ki, onlar həqiqətən Allahın qulları və ixlas sahibləridir. Və həmçinin şeyx gətirir ki, deyir bu ayəti kərimədə xeyirli insanlarla dostluq etməyi əmr edir Allahu Teala. Allah-u Teala bu ayəti kərimə ilə bizə əmr edir ki, xeyir sahib, salih insanları özümüzə dost tutaq və nəfsimizi səbirlə, onlarla dostluqda qalaq. Onlarla qalmaq üçün nəfsimizi cilovlayaq ki, kasıb olsa da, fəqir olsa da, iman sahibidirsə, təqva sahibidirsə, ibadət sahibidirsə, onları özümüzə dost tutaq. Onlarla qaynayıb qarışaq, onlar fağır olsalar belə, onlar bizim məclisimizdə, biz onların məclisində iştirak edək, onlar kasıb olsalar belə, onları tərk etməyək, kasıbdılar deyə, onlara yuxarıdan aşağı baxmayaq, kasıb olduqları üçün onları əlimizin tərsi ilə itməyək, onları itirməyək, onlardan uzaq düşməyək, onları özümüzdən kənarlaşdırmayaq. Çünki o insanlarla, o salih insanlarla dostluq etməkdə olduqca böyük xeyirlər və faydalar vardır. Sonra həqiqətən Allahu Teala bizlərə salihlərlə oturmağı
əmr edir. Salih insanlarla dostluq etməyi bizə əmr edir və bizləri pis yollaşlardan uzaq olmağı bizə əmr edir, buyurur. Pis yollaşlardan kənarlaşmağı bizə əmr edir. Onlarla, şərli insanlarla dostluq etməyi bizə qadağa edir. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bu hədis-i şərifində, bu əzəmətli hədisində tövsiyə edərək əmr edir ki, yalnız salihlərlə mümin olan insandan dostluq eləyin və yeməyinizi də yalnız təqva sahibləri, Allahdan qorxan, Allahın əmirlərini yerinə yetirən və qadağalarından çəkinən insanlar yesin. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm bizə başqa bir hədisində, əzəmətli hədisində buyurur ki, həqiqətən kişi dininin, kişi dostunun dini üzərindədir. Ona görə sizdən biriniz baxsın deyir, görsün kiminlə dostluq eləyir. Ona görə şairlərdən biri çox gözəl deyir. Deyir ki, anil mər ilə təsəl, sən insan haqqında, kişi haqqında soruşma. Vəsəl ən qarinihi, onun dostluq elədiyi insan haqqında soruş. Fəkullu qarinin bil müqaranim yəqtədi. Çünki hər bir dostluq edən insanın dostundan ona payı vardır. Dostuna tabəçiliyi vardır. Sənin dostun salih insandısa, sənə o salih insanın əxlaqından, imanından pay vardır. Əgər sənin dostluq elədiyin insan pis insan, şərli insandısa, günahkar insandısa, sənə onun günahından pay vardır. Onun pisliyindən, şərindən pay vardır. Allah qorusun. Demək, İslam dinimiz bizlərə xeyirli insanlarla dostluq etməyi nəyir? Əmr eləyir. İslam dini bizlərə xeyirli insanlarla, salih insanlarla, mümin insanlarla, mümin olan insanlarla dostluq etməyi əmr eləyir. Və şər olan, pis olan insanlardan bizi çəkindirir. Görəsən nə üçün? Niyə? Niyə İslam dini bizə salih insanlarla dostluq etməyi, şərli, fəsad əhli, şərli insanlarla uzaq olmağı əmr edir? Nə üçün? Çünki, möhtərəm müsəlmanlar, salih insanlarla dostluq etmək insanı xeyir olan əməllərə sürükləyir, xeyir olan işlərə aparır. Pis insanlarla, şərli insanlarla, zərərli insanlarla dostluq etmək bizi zərərlərə, şərlərə, pisliklərə aparır. Həqiqətən, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə bu haqda əzəmətli bir tövsiyəsi vardır. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə salih insanla pis insanı necə müqayisə edir? Allahu Akbar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, salih dostla pis dostun məsəlidir. Salih dostla pis dostun məsəli ətir daşıyanla kürük üfləyənə bənziyir. Salih insanla dostluq edənin və pis insanla dostluq edənin məsəli ətir daşıyanla və kürük üfləyənə bənziyir. Çünki deyir, salih insanı, o hansı ki o ətir daşıyan insan, o deyir, səni özünə cəlb edər. Ya sən ondan o ətiri alarsan, ya da ki deyir, sənə ondan gözəl ətirin qoxusu, gözəl ətirin iyi gəlir. Amma o, kürək üfləyən var. Kürük üfləyən. Onun məsəli isə deyir, ya deyir, o deyir, o kürək üflədiyi zaman,
Ya sənin paltarın yanar, ha? Ya da deyir, ən azından sənə ondan pis qoxu, pis iyi gələr. Allahu Akbar. Ona görə sual ola bilər ki, görəsən bizə salih insanı özümüzə dost tutmağımızda və ya şərli insanı özümüzə dost tutmağımızda nə kimi xeyir və şər ola bilər? Bizə nə kimi fayda ola bilər? Salih insanla mən dostluq etsəm, mənə nə faydası var onun? Və ya şər insanı özümə dost tutsam, mənə ondan mənə nə? Çoxları belə deyir. Nə fərqi var? Mənim dostum salih oldu və ya talih oldu. Talih yəni salihin tərsidir. Və ya pis oldu, şərli oldu. Nə fərqi var? Onun pisliyi özünə, mənim pisliyim özümə. Onun yaxşılığı özünə, mənim yaxşılığım özümə. Ondan mənə nə? Belə deyil. Baxın. Baxın, qardaşlar. Neçə-neçə insanlar vardır ki, hidayət yoluna və ya cənnətin yoluna salih dostlarının səbəbi ilə çatmışdır. Neçə-neçə insanlar da vardır ki, zəlalət yoluna, azğınlıq yoluna, nəhayətində cəhənnəm yoluna pis yoldaşların səbəbi ilə düşmüşdür. Bizlərin hər birimiz bunu özümüzdə yaşaya bilərik. Çünki tanışdığımızlar, ətrafımızda olan tanışlardan, yanımızda olan, ətrafımızda olan dostlardan, yoldaşlardan bunu özümüzə bir misal kimi baxa bilərik, öz həyatımıza baxa bilərik. Necə baxaq? Baxın, bəzi insanlar vardır ki, salih yoldaşının səbəbi ilə namaz qılır. Bəzi insanlar vardır ki, pis yoldaşın səbəbi ilə namazı tərk edir. Bəzi yoldaşlar vardır ki, salih yoldaşın səbəbi ilə saqqalını uzatır. Bəzi yoldaşlar vardır, pis yoldaşlar vardır ki, insan o pis yoldaşın səbəbi ilə saqqalını qırır. Bəzi insanlar vardır ki, yaxşı yoldaşın səbəbi ilə halal qazanc qazanır, halal ticarəti ilə, halal ruzisi ilə dolanır. Bəzi insanlar vardır ki, pis yoldaşın səbəbi ilə faiz yeyir, haram yeyir, haram işlərin dalınca düşür. Ona görə möhtərəm müsəlmanlar, bilməmiz lazımdır ki, sual verirsən ki, mənə salih dostu, özümə salih insanı dost tutmaqda mənə nə faydası? Cavabı odur ki, əgər özümə salih dost tutarsansa, sənə həm bu dünyada, həm ölüm anında, həm öləndən sonra, həm də qiyamət günü o dəhşətli gün, məhşər meydanında sənə salih yoldaşın qiyamət günü faydası olar. Faydası olar. Yaxşı qardaşlar, gəlin görək, o salih dostum mənə bu dünyada nə kimi faydası olar görəsən? Salih dostun sənə bu dünyadakı faydasına gəlincə, əgər insan salih, xeyir əhli, iman əhli, təqva əhli, təqva əhli deyildikdə, yəni Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinən insanı, ixlas sahibi bir insanı özünə dost tutarsa, ondan təqva öyrənər, ondan ixlas öyrənər, ondan xeyir öyrənər. İnsan özünə xeyirli, salih insanı dost tutarsa, ondan kəramət öyrənər, əli açıqlıq öyrənər, ondan cömərdlik öyrənər.
İnsan xeyir insanı, xeyirli insanı, salih insanı özünə dost tutarsa, ondan, özündən aşağıda olan müsəlmanlara qol qənət gərməyi, onlara sahib çıxmağı, onlara hörmət etməyi, onlara rəhimli olmağı, onlara mərhəmətli olmağı, onlara qarşı şəfqətli olmağı öyrənər. Və insan salih insanı özünə dost tutarsa, ondan ümumilikdə bütün salih əməlləri öyrənər. Və insan salih insanı özünə dost tutarsa, bilsin ki, o salih dostu onun evinə gəldiyi, qonaq gəldiyi zaman gözlərini yerə dikər, gözlərini yumar ki, haram görməsin. O evdə yemək yiyərsə, dostuna dua edər. O evdən çıxdığı zaman, dostu barəsində dostuna ancaq xeyir olan işlərdə tərifləyə, ona övgülər edər. Dostu olmadığı hər hansı bir məclisdə, o dostu haqqında qeybət olunarsa, onu şiddətlə müdafiə eləyər. Allaha və Rəsuluna itaət edərək, şiddətlə onu müdafiə edər. Və həmçinin insan salih dostu özünə dost tutarsa və hər hansı bir məclisdə olduğu zaman onu xeyirdə yad edər. Və salih dostla bir məclisdə olarsa onu Allahı xatırladar. Ona Allahı zikr etməyə yardım edər. Əgər dostunuz pis bir əməldə, münkər bir əməldə görərsə, onun eyblərini açmaz. Ona gözəl şəkildə nəsihət edər. Ona əmrləri tövsiyə edər. Yaxşılıqları əmr edər. Və onu pisliklərdən çəkindirər. Və bilsin ki, insan, əgər hər hansı bir məclisdə, Allahın evlərindən bir evdə, Allahı zikr olunan bir məclisdə iştirak edərsə, o məclisi mələklər əhatə edər. O məclisə rəhmət, o məclisi rəhmət bürüyə. O məclisə sükunət nazil olar. O məclis rəhmət məclislərindən bir məclis olar və ola bilsin ki, Allahu Subhanahu və Teala o məclisə nəzər edər və deyər ki, Qumu məğfuran ləkum, bağışlandığınız halda o məclisdən qalxın, o məclisdən durun. Həqiqətən bax, bütün bunların salih dostun bu dünyada ikən sənə olan nələridir? Faydalarıdır, yaxşılıqlarıdır. Necə olur bəs? İnsan salih dostundan bu dünyada faydalanır, bax belə. Çünki salih insan sən günah etdiyin zaman əlindən tutar, sənə nəsihət edər, səni günaha düşməyə qoymaz. Salih olan insan səni Allahı unutduğun zaman Allahı sənin yadağın salar ki Allahı zikr edəsən. Və Allahı zikr etməyə sənə yardım edər. Salih dost, salih yoldaş, salih qardaş səni ancaq xeyirdə anar. Sənə yardım etməyə çalışar. Sənə etdiyi yardımından səndən hər hansı bir dünyadan əldə edəcəyi bir mənfəəti gözləməz. Allahın rızası üçün sənə yardım etməyə çalışar. Bəli, budur bu dünyada ikən salih dostun sənə olan faydaları. Allahu Ekber. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrinə gətirdiyi bir misalı nəzərinizə çatdırmaq istəyirəm. O misal idi ki, salih dostun, salih alimin, salih bir insanın yanına sual verib, yanına neysə öyrənmək üçün gələn insana verdiyi faydaya baxın. Ona vermiş olduğu faydası həm ona bu dünyada fayda verdi, həm ölüm anında ona fayda verdi.
həm də ölümdən sonra ona fayda verdi. Allahu Ekber. Nə fayda idi bu əcaba? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur. Bizdən öncəki ümmətdə bir kişi var idi. 99 nəfəri öldürmüşdü. O, vaxtında yaşayan rahibin yanına gəlir. Ondan soruşur, mənə tövbə varmı? Mən tövbə etmək istəyirəm. Ona rahib deyir, 99 nəfəri öldürübsən. Sənə tövbə necə? Necə tövbə olsun? Sənin üçün tövbə necə olsun? Bunu deyir, kişi o insanı da, o rahibi də öldürür. Bununla 100 nəfəri öldürmüş olur. Bu adam tövbə etmək istəyir. Axtarışa çıxıb, tövbə etmək istəyir. Vaxtında yaşayan bir alimin, bir abidin yanına gəlir. Baxın, bu alimin, bu salih insanın, Allaha ibadət edən insanın dostuma vermiş olduğu faydaya baxın, möhtərəm müsəlmanlar. Ona vermiş olduğu fayda ona həm bu dünyasında, həm ölüm anında, həm də ölümündən sonra qiyamət günü ona faydalı oldu. Allahu Akbar. Ona, o alimin yanına, o abidin yanına gəlir. Deyir ki, mən 100 nəfəri öldürmüşəm. Tövbə etmək istəyirəm. Mənim üçün tövbə varmı? O alim ona deyir ki, Allahu Akbar, diqqətli qulaq asın. O alim ona deyir ki, əlbəttə sənin üçün tövbə vardır. Sənlə tövbənin arasına heç kim girə bilməz. Amma bir şərtlə. Deyir ki, əgər tövbə etmək istəyirsənsə və tövbənin qəbul olunmasını istəyirsənsə, burdan ailənin yanına getməyəcəksən. Burdan yaşadığın kəndə getməyəcəksən. Burdan o yaşadığın yerdə sənlə dostluq edən ətrafında olan o pis dostların yanına getməyəcəksən. Burdan həmən filanca bir şəhərdə, filanca bir köydə, kənddə yaşayan bir dəstə insan vardır ki, Allaha ibadət edən mömin bir qullar vardır. Onların yanına gedəcəksən. Allahu Akbar. Baxın, möhtərəm müsəlmanlar, bizlərin çoxumuz ətrafımıza görə, dostluq elədiyimiz insanlara görə, oturub durduğumuz insanlara görə Allaha tövbə eləyib Allaha qayıtmaqdan məhrum qalmışıq. Niyə? O insanlara bağlandığımız üçün. Niyə? O uşaqla balaca, onlarla balaca vaxtından böyüyüb boya başa çatdığımız, onunla balaca vaxtından yoldaşlıq etdiyimiz üçün. Və ya o mənim qardaşımdır, və ya qohumumdur, və ya dostumdur, və ya qonşumdur deyərək onunla bərabər olur, ondan ayrıla bilmədiyimiz üçün, turuğumuz, ətrafımızı tərk edə bilmədiyimiz üçün, o hansı ki pis ətraf, pis dostlar, pis yoldaşlar, onları tərk edə bilmədiyimiz üçün çoxlarımız bugün tövbə edib Allaha qayıtmağa məhrum olmuşuq. O alim, o 100 nəfəri öldürən insana deyir ki, bəli, sənin tövbən qəbuldur. Sənlə tövbənin arasına heç kim girə bilməz. Amma sən ailənə, ailənin yanına, o ətrafında durub oturduğun o ətraf mühitin yanında olan pis dostların yanına qayıtmayacaqsan. Yaşadığın kəndə qayıtmayacaqsan. Sənin gediş yerin, sənin yönün o salih insanlar yaşayan tərəfə olacaq. Və həqiqətən həmən insan, tövbə etmək istəyən insan o alimin yanından çıxaraq birbaşa həmən mömin topluluğun yanına tərəf yönəlir. Yolun yarısında ölüm mələyi gəlir və canını alır. Canını tapşırır. Bu zaman rəhmət mələkləri ilə əzab mələkləri bu insanın ruhunu almaqdan ötəri, canını almaqdan ötəri mübahisə edir. Əzab mələkləri deyir ki, bu insanın canını biz almalıyıq. Çünki bunun üzərində 100 cana
qəsd etmişdir. Bu 100 canı öldürmüşdür. Onun canını bizlər almalıyıq. Əzab mələkləri. Rəhmət mələkləri deyir, xeyr, o insan tövbə etmək niyyəti ilə yola çıxıb və tövbə etmək istəyirdi. Tövbə etmək üçün can atırdı. Ona görə onun canını biz almalıyıq. Allah-u Teala öz endindən bir ədalət, onlar o mələklər arasında ədalətlə hökum verəcək bir mələk təyin edir. Bir mələk göndərir. Deyir, get o mələklər içərisində ədalətli hökum ver. Qulum üçün ədalətli hökum ver. Və o mələk gəlir, mələklərə deyir ki, bu insanın tövbə etmək üçün çıxdığı yerdən öldüyü yerə qədər olan məsafəni, bir də öldüyü yerdən tövbə etmək üçün gedəcəyi məsafəni ölçün. Baxın görün, bu insan hansı tərəfə daha yaxındırsa, onu o mələklər canını təslim almalıdır. Yəni, əgər bunun naşı, meyti, tövbə etmək istədiyi, o tövbə etmək istədiyi çıxdığı yer ki var, tövbə etmək üçün çıxdığı yer ki var, ora yaxındırsa, bunun canını əzab mələkləri almalıdır. Yox, əgər bunun meyti tövbə etməyə üçün gedəcəyi yerə yaxındırsa, onun canını rəhmət mələkləri almalıdır. Və mələklər məsafələri ölçürlər. Və Allahu Subhanahu və Teala yerə əmr edir. Deyir, ey yer, qulumu tövbə etmək üçün gedəcəyi tərəfə, tövbə etmək üçün çıxdığı yerə tərəf yaxınlaşdır. Hansı ki, o insanın meyti onun tövbə etmək üçün çıxdığı tərəfə daha yaxın idi. Əslində onun canını əzab mələkləri almalıydı. Amma Allahu Teala'nın quluna olan rəhmətinin əzəmətliliyi və qulunun tövbə etməsi üçün sevindiyi üçün qulun tövbə etməsinə, tövbə etməsi üçün çıxdığını görüb sevindiyi üçün, quluna olan rəhmətinin genişliyi, quluna olan rəhmətinin əzəmətliliyi üçün yerə əmr edir ki, ey yer, qulumu tövbə etmək üçün getdiyi yerə yaxınlaşdır. Və yerlər ölçülür, o qulun canı tövbə etmək üçün getdiyi yerə yaxın olduğu üçün canını rəhmət mələkləri alır. Demək, Allahu Akbar. Nəhayətində bu insan Allahu Teala'yə bir səcdə də etmədən cənnətə daxil olur. Hə, mühtərəm müsəlmanlar, indi gəlin bir nəfsimizə sual verək. Salih insanla oturub durmaq, alimlərin məclislərində olmaq, xeyir məclislərdə, iman qaldıran məclislərdə, Allah zikr olunan məclislərdə oturmaq, salih insanları özümüzə dost tutmağın bizə nə kimi faydası ola? Bu insan ən gözəl örnəkdir. Ona, o ölən, 100 nəfəri öldürən insana tövbə etməsi üçün səbəb oldu. Ona bu dünyadaykən faydası nə oldu? Tövbə etmək üçün çıxdı. Allahu Akbar! Evindən tövbə etmək üçün çıxdı. O alimin yanından tövbə etmək üçün çıxdı. Demək, ona həm bu dünyada nə oldu? Fayda oldu. Hə, yaxşı, ölümdən sonra ona nə oldu? Nə kimi fayda oldu? Ölümdən sonra ona, onun canını rəhmət mələklərinin almasına səbəb oldu. Hə, buna qiyamət günü, o dəhşətli gün nə kimi fayda oldu? Nəhayətində cənnətə daxil olması üçün nə oldu? Səbəb oldu. Ona görə özünüzə əgər dost seçəcək olursunuzsa, əgər dost seçəcək oluruqsa, gələk bizlər özümüzə salih olan insanı, mümin insanı, Allahdan qorxan insanı, elm əhlini, xeyirli insanları, alimləri özümüzə dost tutaq. Allah-u Teala'dan istəyirəm, Allah bizi eşidib faydalanan qullarından etsin. Allah bizi xeyir insanlarla, salih insanlarla dostluq etməyə müvəffəq eyləsin.